Bu kadrlar ötən günkü reportajımızdandır. Xətai rayon Əhmədli qəsəbəsi Şıxlinski küçəsinin sakinləri 14 ildir yarımçıq qalan tiklinin yaratdığı problemlərdən əziyyət çəkirlər. Müraciət olunduqdan sonra dərhal həmin əraziyə baxış keçirilib və ərazidə vətəndaşları narahat edən məsələlərin aradan qaldırılması üçün lazımı tədbirlərin görülməsi üçün smetalar hazırlanıb, bir neçə gün ərzində həmin problemlər aradan qaldırılacaqdır. Çəkiliş qrupu ilə bu əraziyə gəlmişdik və nətəmiz bir mənzərəyə şahid olmuşduq. Hazırda isə bu ərazidə təmizlik işləri görülür. Bu isə hazırki vəziyyətdir. Orada zizibir içində idi. İndi təmizlənib, yaxşıdır. Orada bir dənə yaxşı bir yer olsun ki, nə təmizlik olsun da. Çox sağ olun ki, oraları təmizləmişsiniz, yaxşıdır. Buralar çox bərbat vəziyyətdə idi. İndi Allaha şükür, balaca yığışdırılıb, təmizlənib. Təki belə səliqəli olsun. Hazırda ərazidə işlər davam etdirilir. Sakinlər ümid edir ki, çirkab suların məişət tullantılarının məskəni olan bu yer onlar üçün istirahət məkanına çevriləcək. Didan Babayeva, Heydər Rəsulzadə, Röya Qarabağlı, AzTV Xəbər.